Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə ballı tortun reseptini bölüşmək istəyirəm. 100 qram kərə yağı götürürük. Üzərinə 200 qram şəkər tozu və 2 dolu xörək qaşığı bal əlavə edirik. Qazın üzərinə qoyuruq, zəif odda tez-tez qarışdırırıq ki, ərisin. Rəngi tündləşdikdən sonra 1 çay qaşığı çay sodası əlavə edirik. Altını söndürüb qarışdırırıq. Başqa bir qabda 3 yumurta çalırıq. Yumurtanı çaldıqdan sonra bişirdiyimiz bal qarışığından hissə-hissə əlavə edib yenidən qarışdırırıq. İndi isə yavaş-yavaş unu əlavə edirik. Un 4 stəkan nəzərdə tutmuşam. İndi az-çox ola bilər ki, bir qədər artırmalarımız olsun. İkinci stəkanımızı da əlavə edirik. Dördüncü stəkanımıza bir qabartma tozu da əlavə edirik və qarışdırırıq. Bu qatılıq da kifayət edir. Unu əgər çox vurarsınızsa, onda quru alınacaq. İndi isə 200 dərəcəli sobada 5 dəqiqə bişməyə qoyuruq. Kremi çalmaq üçün 200 qram kərə yağı, 200 qrama qədər qatlaşdırılmış süd, 2 xörək qaşığı şəkər pudrası və 300 qram xama əlavə edib mikserlə çalırıq. Reseptimizdən 5 ədəd qoş çıxdı. Bu hissələri isə, artıq qalan hissələri biz blenderə əlavə edirik. Tortumuz hazırdır. Siz de hazırlayıp afiyetle yiyebilirsiniz. Kanalıma abone olmayı unutmayın. Gelen videolarımızda görüşene dek.